Sakin ol, xahiş edirəm. Hüseyin, neçə yaşın var? 21. 21 yaşın var. Sən neçə yaşında içirsən, ay Hüseyin? 8-9. Nə? Nə deməkdir? Müalicə almışsan mı heç? Bəli. Harada? Qazaqda. Qazaqdan gəlmişsən? Tovuz. Tovuzdan? Tovuzdan, bəli. Subaysan da hər halda? Subay. Qardaş bacın var mı? Var. Kimdən gəlmişsən? Nənəmlə. Sən götürüb gəlmişsin nənəsi. Sağ ol. Mənə bax, ay Hüseyin, hardan dadandı, kim öyrətdi səni? Biz tərəfdə elə tez içilir toz qazaq sonrasında. Yaxşı görək. Yaxşı görək, tozdan o qədər tanıdığımız adamlar var. Onlar elə bir şey görmür. Mən deyim sənə, bax, mənim babam kimi. Sizin dairədə ola bilər. Həci, onun da babası mənim babam kimi. Gel bir dənə bundan vur, kişi ol deyib. Bizim boğazımıza o yandırıcı mayədən tökdüyünə görə olacaq bunu. Söy, hələ bir söy. Bir dəqiqədən, ay qardaş, başqa söhbətdir. Allah hamd olsun ondan. Mən sənə deyirəm, belədir. Mənim babam da belə deyib. Amma məndə bir yaxşı idi ki, ondan sonra arağa nifrət edirdim. Sənin baban haralı idi, Aydın xanım əllim? Sizin babamız haralı idi? Onu soruşmayaq. Onu gələk biz Hindistan, Afganistan, gidək çıxaq biz haralara, Malaziyaya zəni gələk. Gəncə, Tiflis və s. Hüseyin, məktəb dövründə nə inirdin bəs? Doktorun mikrofonu hələli söndürək, çünki orada oxuyur bizə manicilik öyrətməsin. Məktəb dövründə. Sonra içirdim, gələndən sonra arada. Evdə, dəstən gələndə. Bəli. Haradaydın, ay nənə, ay sənə qurbanım, haradaydın sən? Axı sən, sən nəvələri qoruyan siz nənələrsiniz, babalar hədəm. Mən müeydə olmuşam, elə olub gün bu uşaqlardan gedib, belə. Yalnız axşamlar bu çiftlər. Sənin kimi nənələr keçmişdə dastan oxuyardı, nağıl oxuyardı, laylay deyərdi, oxşamalar deyərdi, tərifləyərdi. Masir söz etsə, matematik bilər. Nənə niyə səhv çıxardırsan sən? Nənə nəzarət eləmək? Nənə niyə nəsin? Nənə bir söz deyəcək, atası, anası danışacaq. Pisdir, işdir, çörək uşağını vurursan. Amma nənə, heç baba da vurma ilə məşğulsa, nənə nəvəni böyütməlidir, tərbiyələndirməlidir. Hüseyin, 21 yaşından nənəsi gəlib otursun qabaqda, zəhmət olmasa. Və eşitdim ki, evdə də hətta bu şərab işi ilə məşğul olurlar. Ola bilərmi oradan təsirlənəsən? Amin müəllim, bir yax nənəmiz o sözü deyəndə ki, bizim evdə elə demək olar ki, spirt çəkiblər şərabına. Mənim bir hadisə yadıma düşdü. Nurayın adını çəkməyim, elə otoğuz ətrafında bir qonaq getmişdim. Ümrədən gəlmişdim, Məkkə Mədinə ziyarətinə gəlmişdim. Sübhə açdılar, çox gözəl qonaqpərvərli elədilər. Sonda durub getmək istəyənlə deyir, hacı, özə belə deyir. Hacı, biz əziz xələf qonaqlarımıza torpağın altından tutarağı veririk hədiyə. Qaldım, belə dedim, tövbə əstəğfurullah. Yəni, mən bir yaxşı nənənin o sözündə qaydanda, bir yax Loğman müəllimdən də fikir bölüşdü aramızda ki, yəni, əgər bir evdə, bir ailədə bu hadisə olubsa, bu uşaq yazıq neynəsin? Qur'an-ı Kerimdə pərvərdiqar aləm buyurur, çox vaxtı valideynlərin günahını övladlar çəkərlər. Onlar düşərlər övladın, çox vaxtı övladlar onların günahına düşərlər. İndi sizdə ki, bu olub, özünüz etiraf elədi, sizdə bir az bundan qabaq. Sizdə ki, bu hadisə olub, indi bu yazıq deyək də, əstəfələ, o el arasında bir misal var. Bu yazıq uşaq indi onun əzabını çəkir. Özə nə vaxtı? 8 yaşından. Görün, indi hansı həddə gəlib çatıb ki, bu adam gəlib efirə çıxıb kömək istəyir. İndi bir soruya nənədən soruşaq. Bu 8-9 yaşında, hətta dedilər 10 yaşında da toyda filan Hüseyini dəvət edirmişlər, indi belə dırnaq arası deyək. Nə inirdiniz o zaman? O zaman bilən bilmirdik, başa düşə bilmirdik. O böyüdə işmirdi. Başa düşə bilmirdik. Amma içirdin də o oyunu. İçirmiş ki, başa düşə bilmirdik. Mən elə başa düşürəm ki, hamı eyni vəziyyətdə olub, o vəziyyəti tuta bilməmişsiniz. Bir dənə tuta. Elə başa düşürəm mən. O kətdə, o kətdə, yaxşı. Ayıq adam olmuyor, tutsunlar ki, bunu vəziyyətdə. Bibi deyir ki, mən kasıbam, ona görə içim. Valla, anam, səni başa düşdüm, evin içindəydin, düzdür mü? Mən 100% əminəm ki, toyda çağırıb, doktor, toyda çağırıb, laba bu uşağı. Elə bir ki, o sirkdə oynadırlar, belə bir lətfəsi. Yaxşı mənadır, deyək. Elə pis mənadır, deyirəm. Başlayıb da oynatma. Gəl bir dənə bunu iç kəsdə, hələ yaxşı ki, o vaxtı yəyin ki, TikTok yoxdur, smartfonlara gəlib çıxmamışdı. Bax, bu uşağı bədbəxt edirlər. Problem onda, qardaş, bir də dur ayağa zəhmət olsun. Amma maşallah, dolu sana, araq deyil. Gül kimi uşaqdır, baxın, igid deyək.
Bu hansı idman növü ilə məşğul olsaydı, bəlkə dünya çempionu olacaq. Bəs əskərlikdə nə tər dözdün? Şuşada o. Bu papaq niyə taxıb? Çox maraqlıdır, xanım da buyurdu. Niyə papaq taxıb? Papağı niyə çıxartmır? Hə? Bir çıxart baxaq. Bir çıxart da. Ha, dedim belki saçsız mı döşüyor? Başım sen Allah çöp. Çok yaraşıklı da oğlansa sen niye böyle eliyorsun abi? Abi benim bak her bir mövgeden yanaşır da. Şimdi böyle diyeyim. Ne mevzu, olur Lokma benim. Mevzu bugün evde herhangi bir kimse hazırlanması değil. Burada ben iki cüre görürüm yanaşmanı. Birincisi uşağın erken yaşından emeğe celp edilmesi var da. Bizim atamız arısı oğlu balsı. Bütün ben gücüm satan eşyanı taşımışam. Tüstüyle, ramka, ailə əməyində bu qardaş onun çəkəsini aparıb, dilim vurub, nə hazır məhsula qədər bir neçə proses keçirir əməliyyat. Bir də bir şey unutmayın ki, evdə uşaq üçün etalon onun atasıdır. Bəhbəhlə ağzına baxır necə işdi, ağzını sildi, uşağın 10 yaşında evin yıxıblar. Aydındır, Loğma mən, çox üzr istəyirəm. Anarı bir işdə, anar, belə hallar da var, elə işdirdi ki, 10 yaşında, 12 yaşında nümunə. Nədən irəli gəlir? Qardaşın bioloji asılıdır. Yəni, asıllıq var. İlk növbədə içki ilə tanış olub. Bu içki buna həz verib. Yəni, bəzi öz halını dəyişib. Eyfarik hisslər verib. O hisslərdə qalıb. Buna xoş gəlib. Bu da davamlı şəkildə olub. Bir neçə müddətdən sonra. Yəni, nənə nəyə görə başa düşməyib. Təzə-təzə bu istifadə edən vaxt orqanizmdir, psixoloji durumudur, cəmiyyətlə olan münasibətlərdir. Yəni, onlar hamısı qaydasında olub deyənə hiss eləməyiblər. Yəni, bir çox valideynlərdə də olur ki, valideyn bizə müraciət edir, deyir, mənim övladım 1 ildir, 2 ildir başlayıb. Amma gəlir bizlə söhbət edəndən sonra görür 10 ildir, 15 ildir bu adam bu xəstəlikdən əziyyət çəkir asıllıqda. Nədən ilə gəlib, haradasa çəhrayı dövür deyirlər. Bizdə o dövründə bir balaca elə bir ki, yəni özün qoruya bilir, ona görə hiss olunmur. Qardaş asıllıq xəstəsidir, bunu yerləşdirmək lazımdır birinci növbədə məktəbəyə. Oradan da reabilitasiya. Çox maraqlı, doktordan da soruşaq. Zahar doktor, ağrı olmurmu? Var mikrofonu. Belə insanlarda. İçki içməyəndə olur. Olmayan, necə, hansı ağrılar olur? Əsasən də bu psixoloji ağrılar başlayır. Çünki bunda ağrılar başlayır uca beynindən. Beynindən uca signal şəklində gəlir ki, narahat hisslər. Beynindən gəlir, verir bədəninə ağrı var. Papağı da ona verir. Ən çətin ağrı demişdim ki, ən çətin ağrı var, psixogen ağrı vardır. Beynindən gələn ağrı vardır. Çox çətinliklə saxlanır. İndi haran ağrıyır? Bədənim, hər bir yerim. Amir müəllim, bir şey də qeyd edək ki, bu içkinin lomka dillərdə, buna lomkası, narkomandan güclü olur. Çünki içkinin lomkasından ölə bilir alkoholik. Amma narkomanda haradasa detoksa deyilsiniz. Bunlarda zapoy dövrü gedəndən sonra, bunlarda başlı lomkalar. Bu Vorzakon söhbətlərinin zəhmət olmasa biraz mədəni hal. Zapo, yəni. Yox, bildim, yəni ümumi olaraq da, yəni. Durmadan içmə. Ya bilirəm, zarafat eləyirəm, zarafat eləyirəm. Yəni arda-arda gələn ağrılar. Yox, durmadan içir adam, dalbadal. Sonra da onun fəsadları gəlir. O fəsadlarda bu qarabasmalar gəlir, gözünə bəzi şeylər görsənir. Evi yandıra bilir belə adamlar, ay dalımca qaçırlar, qovurlar, filan kəs evdə gəzir. Olur anam elə şey. Bəli, bəli. Ən çox zapoya girən vaxt neçə ay olur? Ən çox bu zapoya girən vaxt neçə ay olur? Oyunda boyunda. Bir ay. Bir ay. Bir ay dalbada çıksan sonra bərpa olunursan da sıra özlüyü toparlanır. Yaxşı, bir dəqiqə. Yadınızda da keçmişdə, yəni ki, yaşlı nəsli nümayəndələri bilər, həm rayonlarda, rayon mərkəzlərinin, Bakının özünün bir neçə yerində o spirtli içkilərin aldəçilərinin sağaltması ilə bağlı trezing deyirlərdə onları belə bir şey vardı, müəssisələr vardı, xüsus müəssisələr. Onlar var, amma işləyirmi vaxtında? İndi də var. Məsələn, mənim yadıma gəlir ki, Andropovun vaxtında idi. Bir balaca kafedə adam vururdusa, onu tuturdular, aparırlar, basırdılar, onları cəzalandırırdı. Yadınıza gəlirmi? Mən, bax, bu adamları öz başına bıraxsan, könüllü ki, gedən malicə olunan zat eləməyəcəklər. Çünki orqanizm tələb edir. Mümkün deyil o. O, məcburi olmalıdır, izbari olmalıdır. Götürməlidir, aparmalıdırlar. Dövlətin hesabına mı, ya özəl fərqi yoxdur. Onu malicə eləməlidirlər. O malicəni də... Sizdən tamamilə narazıyam. Niyə? Çünki dediyim kimi, burada istək olsun, ağrılar olsun, beynindən gəlir. Sən onun bədənini tam sağalda bilərsən. Təzə andan olan uşaq kimi bədənini eləyə bilərsən. Yox. Qanını yuyub, təmizləmək, immun sistemini qaldırmaq, vitamini, hamısını eləyə bilərsən. Amma əsas odur ki, beynini təmizləməlisən ki, o
bir bina babam. Doktor. Der etet kayf niyete. Niza babam unutulmaz bir kayf. Unutulmaz hez. Örmetli doktor. Yadan özünü yitirirse saklayabilmiyorsun. Bir il 6 ay askerliğinde olmuşsan düzdün mü? Evet. Nene yanına gelende biraz getirip onda vurmuşsun ama içmem sen kemin vakti. Hayır. Şuşa'da olmuş. Misal Şuşa'da. İçmem sen ki. Koymuyorlar ki. Ölmem sen ki. Gördün mü? Mecburiydi o. Düzdün mü? Ya. Mecburi hayat tarzıydı. Yo, oradan getirecektin. Yo, içmeyeyim. Bir dakika Hüseyin. İçime energeti içmeyeyim. Çok üzül istedim. Sadece soruşuruz ama maraklı gel tamaşa sulara da. Mecburiyet. Sen milliyetçi Azerbaycanlısın ama. Öyle. Bir garibi bir... Yo, onlar... Dayısı da belədir. Hörmətli aparıcı, Tovuz zonası bizdə qədim Albanların yaşadığı zonadır. Bəli, dedim. Yəni Qazaxda da azdır, amma Tovuzda, Ağstafada da orada var. Onlar biraz belə olurlar. Yəni bizim Tatarlara oxşayırlar. Siz eləmişsiniz məsələn o görünüşümdə. Tatarlara papağı çıxat da, düz deyir də. Papağı çıxat, sən ancaq mənə yaxşı aparıcı. Sadə Aydın xan mənim bir mahnı qoyacaq, ortada oynayacaqsan. Sən indi nə qədər xanımlar istəyəcək, bəlkə ilk məhəbbət, nə bilim son məhəbbət səni düzəltdi, kömək elədi. İndi birazdan nənə düşəcək sənin dalınca sənin üçün bir də sevmədiyin bir qadını alacaq elə o tərəfdən də başqa bir baba baba evləndirmək istəmirsən ay nənə ver mikrofonu görüm hər şeydən danışdı bir şeyi vurğulamadı düzəlsin sonra bir şeyi vurğulamadıq ki Amircan yüzlərlə bu cürə qardaşların talihi belə uğurlu olmur orada burada tələf olur bunlar özündə güc tapıb gəlib əsl ünvana sənə çıxıblarsa Bu ən azı alqışlanmalı. Təşəkkür edirəm, minnətdarım. Mən xahiş edirəm. Bu, hər oğlan gəlib deməz, mənim pisvərdişim var, anar mənim, mənə kömək eləyir. Bunu demək, bu deyir, siz somatikdir, psixolog. Mən başa düşürəm, həkim. Amma hər adam da rumkanı yerə qoyub gəlib qədəhi demir ki, məni neyini siz eləyin? Sağ aldın, istəyirəm, sağlam vətəndaş olum, qayıdım evim. Özü gəlir. Mikrofona ver, görək, nə dediniz? Bir dəqiqə. Onda istəyi var. Onun. Yorulub da yorulub. O atasından gəlmişdi. Atası var şəkər bəndə. Dünən hə burada olub. Atası içmir ki. Atası iç. Burdan danışın nənəcan. Atası içir. Toydan toya. Belə ki toyda toy mu olur? Bir məclis. Ha məni kim içmir deyir oğlan. Səni kim içmir? Amma içir də. Mikrofonu yaxın tut da. Hə içir. Babası var mı? Ha? Babası var mı? Yox, babaları ölüb. Allah rəhmət eləsin. Siz iki də rəhmətə gedib. Hə. Neçə yaşında? Birinin 50 yaşı var idi, biri de ne bileyim. Seninki, seninkin içindən idi, bir əsi olurdu. 50 mi olardı, ne olardı benimki? Niye öldürdün? O biri de şehit oldu, kapısında kapısı Allah rahmet eylesin. İndi ama istiyorsan ki, neçə nəvədir? Neçə nəvəniz var? Benim bir oğlan birdi, iki tane de kızdı. Can, evladınız neçədir sayı? Evladım 3. Üç idi, kızım öldü. Ay Allah rəhmət eləsin. Kızım ölüb, oğlanlar da. Nədən rəhmətə gedib? Xəstə. Xəstə. Sənin ama anan var da. Ama hörmətli aparıcı. Bəzi Azərbaycan cəmiyyəti. Bir uşaq sən. Bir uşaq deyir də. Bir oğlan. Bir oğlandır. Kızlar gedib, bu bircə oğlandır. Bəzi bu vurgu həvəskarları. Başmış yürüdü. Vurgu həvəskarları. Deyirlər ki, güya şəkər xəstəliyi zamanı təmiz tutarağı, nə bilim, indi biz onları reklam edə bilirik, onların sözünü deyirəm də, onun xeyri var. İndi doktor yəni ki, onu daha dəqiq deyər, spirtli içkinin heç nəyə xeyri yoxdur, dostlar. Doktor dedi, mən bilmirəm, icazə verin, mən ona izah verim. Şəriət baxımından Allah qanununda, Allah bir şeydə qadağan qoyursa, onda heç və şəfa qoymaz. Əgər bir insanlar onda şəfa tapırsa, müvəqqəti... Çox gözəl. Müvəqqəti... Bəli, o şeydə Allah şəfa qoymaz. Amma bəzi insanlar deyirlər ki, bəs nə görə biz bunu istifadə edirik, mən onu sağalıram. O, onu başa düşmür. O müvəqqəti sağlamlığı buradan alır, başqa yerdən ona mütləq şəkildə onun ziyanındadır. Yenə təkrar edirəm, Allah bir şeyə qadağan eləyirsə, onda heç var şəfa qoymaz. Baxın, bu yerdə artıq biz hörmətli hacının mənsub olduğu ruhanilərdən kömək istəməliyik. Elə adamlar var ki, keçmişdə necə idi mənim babalarım vaxtında? Hörmətli hacı təsdiqləyə və loğma məmnu digərlərdə. İçki düşkünü, nə bilim, hələ içki yaxşıdır. 50-ci illərdə bilirsiniz ki, indi qadağan olmuş bir çox uyuşturucular o vaxtı sərbəstdir. Sonra onları qadağan elədilər. Bax, o adamları əvvəl cəmiyyət ictimai qınaq eləyirdi. Həkimlər bir tərəf Türkiyə çara ilə ya peşəkar həkimlər onlara nə isə xidmət göstərdilər, kömək edirdilər. Bu alınmayanda və yanaşı olaraq, alternativ olaraq bizim mollalarımız mədrəsədə
dərs deyənlərimiz, ruhanilərimiz, axsaqqallarımız həmin adamları mənəvi bir yola dəvət edirlər. O sufizmdə indi bilməmi sufi olurlar. O mərhələləri keçirdilər ki, eləmə, dində istatlar gətir, eləyəcəksən, məhv olacaqsən, cəhənnəmə düşəcəksən. Hətta bizim məşhur o ziyarətlərə də aparırlar, and içdirirlər. Hətta burada ocaqlara aparırlar. Bir məsuliyyət qoyurlar onlara. Mütləq qaydada. Əslində bu cümlə... Nə olar, qaydan kimi reklam vaxtıdır, qaydan kimi sizə söz verəcəm, Aqil müəllim sizə də verəcəm. Ülviyyə ilə bağlı dediyim kimi süjetə təqdim olunacaq daha bir şahid var. Kənanın ölümü ilə bağlı Esmirə xanım, bir mühüm sualımız olacaq Esmirə xanıma bu mesajı oxuyandan sonra deyəcək. Davam eləyək. Anar bəy də biraz aramızdan tez ayrıldı. Çünki o bir iki nəfərimiz gəlmişdi ona görə. Buna görə də bu gün tez getdi. Hacı bəy nəsə deyirdi, sonra Aqil müəllim buyurur. Bəli, bu məsələyə yekunlaşdıraq, keçək digər məsələyə. Aydaxan müəllimin sözünə qoşuluram. Bəli, bizim üzərimizə də böyük bir yük düşür. Əslində, mən bir etiraf edeyim ki, son demək olar 6 ay ərzində bəlkə də neçə dənə ailənin dağılmasından xilas eləmişik. Oturmuşuq kişi ilə ayrı. Bu, əslində bir psixoloq kimi yox. Bizim öz misiyamız var. Bəli. Əslində, neçə dənə ailəri, inanın ki, yalnız dini, şəriət qaydalarına uyğun olaraq insanları izah edirsən. Çünki bəzi insanlar, digər bir çox insanlar ailə təməlindən xəbərləri yoxdur. Dünənlərin bir sayta müsahibə verirdim. Orada gözəl bir söz deyildi, mənə sual verirdi. Sinema sualı burada deyim. Çox təəssüf olsun ki, məsələn, əvvəllər Aydınxan müəllim təsdiq eləyərdi, Loğman müəllim təsdiq eləyə biraz yaş cəhətdən deyirəm. Əvvəllə biz qəbirsanlığın yanından keçəndə musiqinin səsini alardıq. Bəli. Ziyarətgahların yanından keçəndə musiqinin səsini alardıq. Məscidlərin yanından keçəndə musiqi... Ən azı Fatihə ixlası bilməyənlər orada əlin atar üzünə salavat deyərdi onları görəndə. Bu bizim genimizdən gələn milli, mənəvi, dini dəyərlərimizdə. Amma indi necə? İndi bəzi cavanlar var ki, özüm gözlərimlə görmüşəm, belə müsahibəmdən onu dedim, ha? Böyük iki minarəli məsciddir. Bu məscidi görməmək mümkündür. Musiqiyə o qədər səs verir ki, heç özünə belə hörmət, Allahın evinə hörmət qoymur. Ona görə də bunlar da gedirlər evdə, ailədə, nə bilim, ya zəlzələdən, ya vəlbələdən o müxtəlif problemlər ortaya çıxır. İstər ailə dağılmağının bir çox səbəblər var. Bəli, içki də səbəbdir, içki böyük səbəbdir, telefon böyük səbəbdir, pis vərdişlərə adları saymayayım, quşanmaq böyük bir səbəblərdir. Amma insanlarla heç inanın namazdan, orucdan, Qurandan xəbəri yoxdur. Amma oturub danışırsan, inanın o qədər insanlara böyük təsir edir ki, mən şəxsən deyirəm və bundan fəxr edirəm, onu da deyim sizə. Bundan fəxr edirəm. Allah bu şərəfi bizə verib, o cümlədən sizə, o cümlədən burada əyləşənlərə ki, əgər biz bir ailənin dağılmasını xilas eləyə biliriksə, biz o uşaqların atasız qalmasını və yaxud dolayısıyla anasız qalmasını da xilas eləyiriksə, valla, Allah böyük bizə bir dənə şərəf verir. Təşəkkür, hədzi. Buyurun, Aqil müəllim. Nizami Gəncəvi belə bir məşhur kəlamı var, deyir, birinci saflığı olsa da suda, artıq içiləndə dərd verir o da. Söhbət burada nə araqdan, nə digər vasitələrdən getmir. Söhbət burada hər şeyin ifratından gedir. Psixoloji, asıllıqda, psixoloji... Hörmətli... Hər şeyin həddi, Sokratın səfər fikrini gedir, orta hədd qızıl həddir. Hörmətli aparıcı. İstənilən məsələdə... Aqil müəllimə Belarusiyadan yaxşı araq gəlib deyənə reklam eləyir. Ümumiyyətlə içki düzgün deyil. Əlbəttə ki, Aqil müəllim də onu... Ümidvaram ki, Aqil müəllim rəhmətli o nizam, şeyx nizaminin əzəmətli şəxsiyyətin misalını ona görə yox. Şərab mənasında başa düşməyələ. Şərab mənasında gətirmədi. Əslində, düzü, ham müqayisə edirəm, yerin tapa bilmirəm, o niyə gətirdi o misalı. Amma hər bir halda sözdə bir başlanmış olaraq gətirdi. Mən onu demək istəyirəm ki, yəni Bizim tanıdığımız insanlar var ki, mən içkini təbliğ edə bilərəm, demirəm cəmaət edib içki içsin. Amma mənim tanıdığım insanlar var ki, içki də içir, özü adamı kimi də aparır. Baxın, biraz bundan qabaq olun cavabı sizə dedim də. Hüseynin belə olmasında ailəsinin günahı var mı? Mən gətirdim ki, valideyn məhsuliyyətsizliyi var. Vaxtı ilə Hüseyn kitab oxumuyum. Vaxtı ilə Hüseyn teatrə getməyib, Tovuzda gözəl xalq teatrı vardı. Tovuzun müzeyinə getməyib. O teatr olan Hüseyin doğulmamışdı. İşləmirində o teatr. Məclislərə getməyib deyənə
Bekarçılığım olub. Ya, nənə burada bir söz vurğuladı ki, və bizim xəbərimiz yox idi. Əgər nənə bunlarla bir ailədə yaşayırsa, burada mən atanı, ananı, hətta nənəni də üzr istəyirəm, bizdən böyükdür, günahkar görürəm. Əgər bu uşaq evdədirsə, elə mümkünsüz bir şeydir ki, uşaq əgər içirsə, biz onu ana və yaxud nənə və yaxud ata onu hiss eləməsin. Bu ailədən də günah burada birinci yeniyetmədə deyil günah, ən əsas onun öz valideynlərindədir. Təməlində. Vaxtında onlar uşağa dayaq dursaydılar. Amma hörmətli psixologumuz, bir və çox böyük bir müsbət hal var. Uşaq, bəli, içib, bəli, səhv olub, bəli, ailə ona təsir eləmir, ailədən başqa orada icma var. Kənd adamları var, düzü mü? Məktəb, məktəbin nə demirsiniz? Məktəb içməyib də, nənə vurğuladı, məktəb gəldikdən bütün bunlara rəğmən, bütün, çox üzr istəyirəm, deməsəm... Bugün məktəbdə bir valideyn, bir valideyn bizdə, yəni bizim ərazidə bizim uşaqlar oxumur orada, məktəbdə valideynə zəng gəlir ki, uşaq, uşağızın ağzından pis qoxu gəlir, dişində çürümə var. Onu hiss elədim, aşağı-aşağı gələn 10 yaşlı apiyan vəziyyətini görmədim. Yox, nənə vurğuladı axı, ancaq axşamüstülər dərsdən gəldikdən sonra içirdi. Amma... 10 yaşlı uşağı, vaxtlarını həkim oturub da burada, 10 yaşlı uşağın sərxoşluğu... Amma bir cəhət də var. Böyük adama baxma, ona 50 qram versən bir gün özləyə buranmaz. Mən bilirəm ki, mənim bir yaxın adamım vardı, içən idi. Böyük işlər işləyirdi, içən idi. Bir dəfə molla onu hər dəfə pisliyirdi, özə əmi oğlu idilə, pisliyirdi məclisdə ki, içirsən, belə elə. Bir dəfə qalxdı, dedi ki, qardaş, sən haqqıda deyilək ki, sən pis-pis iş görmürsən, mən heç vaxt deməmişəm pis-pis iş görmürsən. Mən içirəm, özüm üçün içirəm, gedirəm evdə yatıram. Bir nəfər deyə bilməz ki, kimisə toyuğuna daş atmışam, ya kimisə qadına sataşmışam. Bəli, günah edirəm, başa düşürəm, amma mən özümlə bacara bilmədim. Uşaq özüylə bacara bilməsə də, əskəri xidməti vaxtı gələndə qaçmayıb, gedib, İctimai missiyasını yerinə yetirir. Gəlin belə deyək də, əhzəri zamanı hərbi xidmətdə, buna da qalib gələcək. Hərbi xidmətdə o kimdənsə çəkinib, nəzarət güclü olub və bunu eləməyib. Amma ailədə o nəzarəti görməyib. Başa düşdünüz mü? Bir şey vurğuladı ki, Amil müəllim, tutaqım qəbristanlığın yanından keçdikdə, musiqi səsi olur. Əhli qübrə salam verir. Ağır ocaqların yanından keçdikdə, məsəl üçün, mən ona özümdən misal gətirirəm ki, oğlum artıq, məsəl üçün, bilirdi ki, biz harasa gedəndə magnetofonun xodunu alırıq. Artıq onu vərdişanına çevirmişdi. Məni harasa apardıq da gördüm artıq, xod alınır, ana burada olmaz. Söndürmək lazımdır, ya xodunu almaq nədir yəni? Bunu ümumiyyətlə, yəni səssizə qoyur. Bəli, səssiz. Yəni o yenə deyirəm, ailədən gəlir. Bu hamısı tərbiyə. Günahkar burada biz uşağın özündə yox. İstənilən aldı. Aydın. O ki qaldı, Amil müəllim, o ki qaldı, Aqil ilə, Aydın xan müəllimin mövqe ilə. Mən özür istəyirəm, Hacıdan Bəşədə onun bostanına girirəm. Bu deyislərin, deyislər deyilən bir şey var. İllər Allaha qurban olun. Onlar aydındır. Ürəyimiz düzdür, içirik, amma yaxşılıq edirik. O deyis mövqeyidir, o İslam mövqeyidir. Yox, mən onu o mədə demədim. Bir də gəl, Loğman məli mənə daş attı. Xayiş elinə. Olmaz deyirik. Ona kömək. Yəni, bizdən xayiş edir ki, bu bəvadan məni qutarır və bizim borcumuz bir böyük kimi, bir vətəndaş kimi bu uşağa kömək eləmək lazımdır ki, nağma sağlam həyata qayıtsın. Mən Səhər bəyə niyə dəstəkləyirəm, Amir bəyə? Amma biz deyirik sadəcə ki, baxın, valideynlər sizin övladınızın başına da gəlməsin. Əminəm ki, elə o bölgədə uşaqlarının 12-13 yaşı olanlar var ki, əşi toydur, içir deyirlər. Amir bəy, sizin misiyaz aydındır da, siz bütün Azərbaycanı gətirib burada müalicə eləyəmərsiniz. Bir deyək ki, o almaz dramında almazı qoymağının 10 minlərlə almazları burada biz müzakirə edirik. Doktor olan sayəmiz fərqli-fərqli olsa da, niyə onu 100% dəstəklədim? Almanyada bir belə mərkəz açıblar, orada beyinlə bağlı, özünə bunu şey edəmlə. Ağır xərçəngi gətirib inandırırlar ona ki, sən xərçək deyilsən, kimsə nə diagnoz qoyub? Yalandan həkimin diplomunu zırırlar, bir iş illərlər, işdən qovurlar, bu inanır. 20 gündən sonra gəlirlər ki, xərçək zat yox. Psixolojilər, beynində bu qardaş, bax bu sözlərdən, aqsaqqalıdan, hörmətli, nurani adamlardan paralel müalicə də geçsə, beynində onu açsam, inanın mənə, elə iradəli adamlar, mən demirəm, Anar Məhəmmədi qardaşımızdır da, evdə heç bir tədavi görmədən müalicə olunan pis vərdiş sahibləri. Adi dacı bu
Havakos konsvagirdə bu ikinci dünya müharibəsi vaxtında bir barakda deməklər fikir verirlər ki, heç kəs xəstələnmir. Bir dənə professor var, tanımış professor. Ham onunla yaxınlaşır, nəsə verirlər ona, o verir cəmaata, çıxıb gedirlər. Heç kəs də xəstələnmir. Bunun çağırır, sən nə dərman verirsən, nə dərman? Deyir, mən burada dərmanım var. Əhəngdir. Əzirəm, ovuşduğum verim, sadəcə onlar mənə elə inanır var ki, psixoloji onlar sağağı var. Yəni ki, bəli, psixoloji çox önəmlidir. Orman mənim dediyinə görə, bu uşağa təkcə mən bayaq dedim kimi, qanını gəl təmizləyə, yox, azon deyilə, plazma frez deyilə, qara cərd bərpa. Beyni təmizləmək lazımdır, ya mühit dəyişməlidir, ailə tərəfindən dəstək olmalıdır, dostlar tərəfindən dəstək olmalıdır, böyüklər tərəfindən dəstək olmalıdır ki, bu beyindən istəməməlidir, bədən istəməyi yox, beyin istəməyi istəməməlidir. Nənə, işləyir nəvəniz? Nəvəniz işləyirmi? Ay nənə, işləmirsən. Adam nə qədər üzr istəyirəm? Qaqaş, sən eğer... Aptaboy pakupatildir, deyim nə qədər çəkirsən ailə, hamısını alıram.